Bu məsələlər sona qədər səmimidir mi? Məsələ Simonyanın çıxışında dəfələrlə onu qeyri-səmimiliyi biz hiss eləmişik, dəfələrlə. Son bir ay ərzində lap test edişidirik. Məsələn, elə bu gün də bir çıxış olubdur. Orada da yenə Azərbaycanı, bax bu delimitasiya, demarkasiya məsələləri ilə bağlı ki, biz ratifikasiya elədik məsələləri, yəni ki, və gözləyirik ki, sinxron şəkildə, mən bilmirəm, Rasim bəy, sinxron məsələsi razılaşdırılıbdırmı, yoxsa yox ki, sinxron şəkildə görə biz də ratifikasiya eləməliyik. Yox, o danışır, hər bir dövlətin öz proseduru var. Yəni, Ermənistan parlament respublikasıdır, orada bu cür qərarı parlament verməlidir. Heç Nikol Paşinyan tək başına bu məsuliyyəti boyuna çəkə bilməz. Azərbaycanda isə bizdə prezident respublikasıdır və mən əminəm ki, o tutalım, reqlamentin təsdiqi üçün heç də parlament prosedura ehtiyac yoxdur. Onu prezident öz sərəncamı ilə təsdiqləyə bilər o reqlamenti və bizim nümayəndəmiz ki, hansı o komissiyadır, öz işin səlahiyyətli şəkildə apara bilər. Sonda isə sərhəd müəyyənləşəndən sonra müqavilə ilə təsdiqləməyi, bəli, gələcəyi prezident onu göndərəcək parlamentə, biz də orada ratifikasiya edəcək. Ancaq reqlamentdə düşünmürəm ki, onu parlament proseduruna ehtiyac var. Ermənistan parlamentində bugün bununla bağlı bir əməlli başlı bir həyəcan yaşanıb. Ermənilər bəyənilirlər ki, biz indi bunu ratifikasiya elədik, Azərbaycan eləmədi, onda nə olacaq? Gülünc bir şey deyirlər. Hər bir halda o reqlament ki, yəni orada Azərbaycanın prezidentin nümayəndəsi, başnazirin mavini Şahin Mustafayevdir. O da öz başına bütün bu işləri orada razılaşdırmayıb ki, o mətni. O mətin öncədən qabul olunub, sadəcə olaraq ermənilər təsdiq eləyəndən sonra düşünürəm ki, Azərbaycanda da müvafiq səlahiyyətə sahib olan şəxs onu təsdiqləyəcək.